Salam əziz şagirdlər və auditoriyalar. Bugünkü mövzumuz bizim felin təsriflənməyən formalarından axırincisi olan feili bağlamadır. Görək feili bağlamanın şəkilçiləri hansılardır, xüsusiyyətləri hansılardır və s. Mövzumuz feili bağlamaq. Biz qeyd etmişdik ki, hələ məsdərlərdə feli sifətdə edildici felin təsriflənməyən formaları feillə yanaşı ikinci bir əsas nitq hissəsinin xüsusiyyətlərini daşıyır. Görək feili bağlama hansı xüsusiyyətləri daşıyacaq. Deməli, feili bağlama da ilk olaraq qeyd edirik ki, feilin xüsusiyyətlərini daşıyır və bununla yanaşı zərfinin xüsusiyyətlərini daşıyır. Deməli, feili bağlama feil və zərfinin xüsusiyyətlərini daşıyır. Feilə aid xüsusiyyətlər eyni xüsusiyyətlər qalır. Yəni ki, hərəkət bildirir. Təsdiq və inkar olur fantastikdə və inkarda olur. Təsirli və təsirsiz olur. Təsirli, təsirsiz olur. Feilin qrammatik məna növlərinə görə dəyişir. Feilin qrammatik məna növlərinə görə dəyişir və özündən əvvəl gələn sözlə birlikdə tərkib əmələ gətirə biləcək. Tərkib əmələ gətirə bilər. Tərkib əmələ gətirir. Bəs yaxşı, feili bağlamanın zərfayit xüsusiyyətləri hansılardır, dostlar? Biz bilirik ki, e, zərf həmişə e, hərəkətin, belə deyək də, e, hərəkətə aid olur, hərəkətin e, icrasının necə tərzi, zamanı və s. bilir. Deməli, e, hərəkətə aid olur. zərfin suallarını daşır. Cümləzvi kimi yalnızca zərflik olacaq. Baxın dostlar, biz məsələn demişdik ki, fel isifətdə, məsərlərdə, demək ki, məsələr isim idi. Bu öz yerində, acı məsələn fel isifətimiz demişdik ki, fel isifət isimləşəndə mübtəda, tamamlıq ola bilərdi isim xəbər ola bilirdi. Ancaq diqqətli olun, feili bağlama yalnızcə cümləsiz və kimi zərflik olacaq. Yəni burada ə, zaman zərfliyi ola biləcək, tərz hərəkət zərfliyi ola biləcək, miqdar zərfliyi ola biləcək və səbəb zərfliyi ola biləcək cümləsiz və kimi. Yaxşı, indi gələcəy görə feili bağlamanın şəkilləri hansılardır? Və onu da qeyd eləyim ki, dostlar, biz əvvəllə qeyd etmişik ki, feilin təsriflənməyən formasını əmələ gətirən şəkilçilər qrammatik şəkilçilərdir. Yəni yeni söz əmələ gətirir. İndi baxaq görə şəkilçilər hansılardır. İlk şəkilçimiz ıv, iv, ub, üb şəkilçisidir. Və bu şəkilçi ilə sinonimlik təşkil edən bir şəkilçi daha var. Araq, əraq şəkilçisi. Dostlar, bu iki şəkilçi bir-birinə sinonimidir. Hər ikisi bir-birinə əvaz eləyə bilər və eyni mənaları verir üb araq biz şəkilçiləri öyrəndikcə onların hansı məna vermələrini də qeyd eləyəcəyik. Üb araq hansı mənaları verir? Qeyd eləyirik ki, zaman mənasını verir, səbəb mənasını verir və birdən tərz. İndi bunlara aid nümunə verək. Məsələn, deyirəm ki, əlini üzünə qoyub mənə qulaq asırdı. Və yaxud da ki əlini üzünə qoyaraq eyni sözü araq əraqla əvəz edə bilərik. Nə tarzdə o mənə necə qulaq asırdı? Əlini üzünə qoyaraq qulaq asırdı. Baxın, burada hərəkətin tərzinə bildirirdi. Burada təz bildirdi və cümlə üzvü kimi tərzi hərəkət zərfliyi oldu. Burda olacaq tərze hərəkət zərfliyi. Tərzi hərəkət zərfliyi olacaq. Ondan sonra deyirik ki, zaman bildirir. Məsələn, dərslərini bitirib yanıma gəl. Nə zaman yanıma gəl? Dərslərini bitirib yanıma gəl. Burda gördüyünüz kimi zaman məzmunu verir və cümləzvi kimi zaman zərfliyi olacaq. Ondan sonra səbəb. Deyirəm ki, uşaq itdən qorxub ağladı. Uşaq nə səbəbi ağladı? İtdən qorxub, itdən qorxaraq ağladı. Deməli burada səbəb məzmunu olacaq və cümləzvi kimi səbəb zərfli olacaq. Bunlar öz yerində. İndi <coughs> Burda mən, dostlar, ıb ıb ub üb şəkilçisi ilə bağlı bir məsələni qeyd eləmək istəyirəm. Biz əvvəlki dərslərdən də öyrənmişik ki, ıb ıb ub üb şəkilçisi, ıb ıb ub üb şəkilçisi həm də nəqli keçmiş zamandır. Nəqli keçmiş zamandır. Bəs yaxşı Nəqli keçmiş zamanla feli bağlamı biz necə ayırasıyıq, dostlar? Nəqli keçmiş zaman, yadda saxlayın, nəqli keçmiş zaman üzərinə şəxs sonluğu qəbul edərək cümlənin müstəqil xəbəri olur. Ona müstə felin sualını vermək olur, amma feili bağlamayan felin sualını vermək olmaz. Məsələn deyirəm ki, o dərslərini, o dərslərini vaxtında bitirib vaxtında bitiribdir. Vaxtında bitiribdir. O dərslərini vaxtında bitiribdir. Və yaxud da ki mən dərslərimi vaxtında bitirmişəm. Mən dərslərimi vaxtında bitirmişəm. bitirmişəm. Baxın dostlar, burada gördünüz kimi dır dır durdur üçüncü şəxsin şəxsəl oğunu artırmışam. Bitirmişəm, am am. Birinci şəxsin təkinin şəxsə olan artırmışam və felin sualına cavab verir. Nə etmişəm? Bitirmişəm. Nə etmişəm? Bitirmişəm. Aydın oldumu? Deməli baxın burada müstəqil olaraq felin nə etmişəm? Məsələn, sualına cavab verirəm. Nə etmişəm? Bitirmişəm. Və ya nə edibdir? Bitiribdir. Baxın, burada gördüyünüz kimi dostlar, müstəqil olaraq felin sualına cavab verə bildiyinə görə bu nəqli keçmiş zamandır və həm də üstünə şəxs sonluğu artırılır. Ancaq feili bağlamada üzərinə şəxs sonluğu artırılmır və feilin sualımıza cavab verə bilmir. Dəyimiz kimi ya tərz zərfliyi, ya səbəb zərfliyi və ya da ki zaman zərfliyi ola biləcək. Məsələn bir nümunə verək. Baxın, mən dərslərimi vaxtında bitirmişəm. İndi deyirəm ki mən dərslərimi bitirib ə həyata düşdüm. həyata çıxdım. mən dərslərimi bitirib həyata çıxdım. baxın indi dostlar nə zaman həyata çıxdım? dərslərimi bitirib həyata çıxdım. indi burada biz artıq bitirib sözünə ə, mən dərslərimi bitiribəm həyata çıxdım deyə bilərikmi biz? aysa ola bilməz. deməli o deməkdir biz deyirik ki, birinc üb şəkilçikli birinci şəxsə şəxsə sonluq qəbul etmir, fərqləndirməz. Məsələn, sən dərslərini bitirib həyata çıxdın. Sən dərslərini bitiribsən həyata çıxdın. Demək ola bilərmi? Demək olmaz. Ona görə biz deyirik ki, feili bağlama ilə ib ib ub nəqli keçmiş zamanı necə ayıracağıq? Nəqli keçmiş zaman üzərinə şəxs sonluğu artırır artırırıq cümlədə və onu biz feilin sualına cavab, feilin sualını verə bilərik. Amma feili bağlamada biz ib ib ub-a feilin sualını verə bilmirik. O ya zaman, ya tərcədəki səbəb bildirəcək. Bu belə. Davam edirik feili bağlamanın şəkilçiləri ilə. Növbəti şəkilçimiz AE, AE şəkilçisidir. İkisi yanaşı gəlir. AE AE bu tərzi bildirəcək, hərəkətin tərzinə bildirəcək və cümlə üzükmə tərzi hərəkət zərfli olacaq. Məsələn deyirəm ki, uşaq uşaq ağlaya-ağlaya anasına yaxınlaşdı. Uşaq nə tərzdə anasına yaxınlaşdı? Ağlay Ağlayı-ağlaya yaxınlaşdı. Baxın, ağlama sözün kökü AE AE. Burada nə olacaq? Feli bağlama şəkilçisi olacaq. İndi dostlar, baxın, e, hər AE ilə qutaran sözü biz feli bağlama götürə bilmərik. Məsələn, testlərdə bu sual bu söz çox işlənir. Asta-asta. E, baxın dostlar, asta-asta sözü, asta-asta sözü Sözün kökü ast deyil ki, sözün kökü elə bir bütövlükdə astdadır. Ona görə biz buna feil bağlama yox, zərf deyəcəyik. Bu söz özün itkisiz olaraq zərfdir. Yenə deyirəm, sözün kök və şəkilçisinə baxacağıq. Ağlaya-ağlaya, baxa-baxa, gələ-gələ, gülə-gülə, danışa-danışa, yaza-yaza sözün kökü ilə -ə şəkilçisini ayırmağa baxacağıq. Ayıra biliriksə biz ona feil bağlama deyəcəyik. Əgər AƏ sözün elə daxilindədirsə, sözün kökündədirsə, deməli o feili bağlama şəkilçisi yox. O söz, yəni məsələn, zərf ola bilər ki, asta-asta sözünü biz nə deyirik? E, zərf kimi götürürük. Bu nitq hissəsi olaraq zərfdir. İndi dostlar, sözün sonu AƏ ilə bitən bir neçə söz var ki, o sözlər həm zərf ola bilər, həm də ki e, feili bağlama, həm də sifət. İndi hansı sözlərdir? Baxın Tika tikə sözü var, tika tikə. Qoşa qoşa. Döna döna. Baxın dostlar, bu sözlər həm zərf, həm də feili bağlama olur. Bir dənə də söz var, dama dama sözü var. Dama dama sözü. Bu söz həm sifət, həm də feili bağlama olacaq. İndi bunları fərqləndirək. Birincisi, dostlar, tikə tikə sözü, baxın, yazıram. Tikə tikə sözü bunqaba ona bir qoyub, yəni söhbət birdən gedir. Əgər tikə tikə sözü hissə, parça mənasını verirsə, hissə, parça mənasını verilsə, mənasını verərsə O zaman zəftə. Məsələn deyirəm ki, əti tikə tikə doğradıq. Əti tikə tikə doğradıq. Burda baxın dostlar, tikə tikə sözü tikə parça hissə mənasını verdiyinə görə sözün kökü tikədir. Bütövlükdə parça hissə mənasını verdiyinə görə. Yox, əgər tikə tikə sözü tikmək mənasını verirsə, əgər tikmək mənasını verirsə, tikmək mənasını verərsə o zaman feili bağlamadı. Məsələn deyirəm ki, dərzi paltarı tikə tikə söhbət edirdi. Paltarı tikə tikə söhbət edirdi söhbət edirdi. Baxın burada dostlar sözün kökü tikməkdir. Tikmək sözünə aə aə. Sözün kökü tikməkdir. Orda aələr isə şəkilçilərdir. Burada olacaq artıq feili bağlama. Sonra digər məna qoşa qoşa mənim sözüm. Digər sözümüz nümunəmiz qoşa qoşa. 2-ci nümunəmiz qoşa qoşa sözü. Əgər qoşa qoşa sözü cüt mənasını verirsə, cüt mənasını verərsə, mənasını verərsə o zaman zərfdir. Məsələn deyirəm ki, uşaqlar həyatda qoşa-qoşa gəzirlər. Yəni cüt-cüt gəzirlər. Uşaqlar həyatda qoşa-qoşa gəzirlər. Burda sözün kökü ilə qoşadı, cüt mənası verir, qoşa, cüt. Burda zərf olacaq, cüt-cüt gəzirlər. Yox, əgər bu qoşa-qoşa sözü qoşmaq nəsə qoşmaq mənasını verirsə, əgər qoşmaq mənasını verirsə, qoşmaq mənasını verirsə, o zaman feili bağlamadı. Məsələn deyirəm ki, E, mən arabanı qoşa-qoşa dostumla söhbət edirdim. Arabanı qoşa-qoşa, yəni arabanı qoşduğum müddətdə söhbət edirdim. Mən arabanı qoşa-qoşa söhbət edirdim. Söhbət edirdim. Baxın burada sözü ki qoşmaqdır. AƏ şəklində qoşmaq, AƏ şəklində Bu da belə. İndi gəldik dönə-dönə sözünə. Dostlar, əgər dönə-dönə sözü, əgər dönə-dönə sözü, əgər dönə-dönə sözü dəfələrlə mənasını verərsə, dəfələrlə dəfələrlə mənasını verərsə o zaman zərfdir. Məsələn, deyirəm ki, mən bunu sənə dəfələrlə demişəm axı. Ə e, daha doğrusu üzr etmək, mən sənə bunu dönə-dönə demişəm. Yəni mən sənə bunu dəfələrlə demişəm. Mən bunu sənə dönə-dönə demişəm, dəfələrlə demişəm mənasını verirdi. Mən sənə dönə-dönə tapışırmışdım. Yəni təfəllərlə dönə-dönə tapşırmışdım. Burada dönmək sözün kökü deyil. Dönə-dönə. Dönə-dönə olacaq sözün kökü. Və digər bir məsələ, əgər əgər ə, söz əcəl söz ə, fırlanmaq mənasını verirsə, fırlanmaq mənasını verərsə o zaman feli bağlamadı. Məsələn deyirəm ki, e, maşın əyri üyürü yollarda dönə-dönə gözdən itdi. Maşın yollarda dönə-dönə gözdən itdi. Burda gördüyünüz kimi dönə-dönə, yəni dönə fırlanmaq mənasını verəcək. Bu da feili bağlama ilə zərfə aid olan, belə deyək, ortaq sözlərin fərqləndirilməsi. Yaxşı, bəs biz burada dedik ki, dama-dama sifət olacaq. Bəli, dama-dama sifət olacaq. Məsələn, deyirəm ki, burada dama mənasını verisə dama. Deyirəm ki, onun dama-dama şalvarı var dama dama şalvarı var. Bir də deyirəm ki, damcılamaq mənası, danmaq mənasında dama dama göl olar. Dama dama göl olar. Burda danmaq sözünün kökü də aə. Danmaq aə formasından nə olacaq? Ayrılacaq. Bu da dostlar aə şəkilçisinin felə bağlama, zərf və sifətdən fərqli şəhətləri. Şəhətçilərimiz davam eləyir. Digər şəkilçimiz madan-mədən. Madan-mədən şəkilçisi həm tərz bildirir, həm zaman bildirir. Tərz həm də ki zaman. Məsələn deyirəm ki, uşaq dayanmadan ağlıyırdı. Necə? Nəcür? Nə təz ağlıyırdı? Dayanmadan. Uşaq dayanmadan ağlıyırdı dayanmadan ağlayırdı. Uşaq nə təzə ağlayır, dayanmadan. Burada gördüyünüz kimi dostlar, madan-mədən şəkilçisi nə olacaq? Feli bağlama olacaq və təz bildirir. Bir də deyirəm ki, mən qış gəlmədən hazırlıqlarımı görmüşdüm. Nə zaman? Qış gəlmədə. Mən qış gəlmədən hazırlaşmışam. nə zamanla, nə vaxtla, belə deyək, qış gəlmədə. Gördünüz ki, dostlar, burada madan-mədən nə bildirdi? Hərəkətin icrasının zamanını bildirdi. Davam eləyək. Artıq indi yazacağımız şərtliklər, dostlar, hərəkətin icrasının zamanını bildirəcək. Armas birlikdə yazılır. Armas anda andə Dıkta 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 Dıkça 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 Arkan ərkən arkan Arkan ərkən Unca incə unca unca Deməli dostlar baxın bunlar bildirəcək hərəkətin zamanını Burda incə şəkildəki dostlar incə həm də miqdar bildirəcək, həm də miqdar bildirəcək. İndi nümunə verə. Məsələn, deyirəm ki, "Ələ nümunələri dəyişə. Evə çatar, çatmaz mənə xəbər ver. Mənə xəbər ver. Nə zaman evə çatar, çatmaz? İndi an dən işlədə. Evə çatanda mənə xəbər ver. Nə zaman? Evə çatanda. İndi dıqda, evə çatdıqda evə çat dıqda mənə xəbər ver. Nə zaman evə evet, çatdıqda. Evə çatdıqca, e, məsələn deyirəm ki və ya başqa bir nümunə verə. E, həmişə bu nümunələr bu nümunə düşür, bu, bu nömrələr daha çox belə deyək də deyilir. Mən də xatırlam bu nümunəni. Baxdıqca üstünə doymur gözüm. Baxdıqca üstünə doymayır gözüm. Baxdıqca üstünə doymayır gözüm. Təbrizim, Təbrizim, gözəl Təbrizim. Burada baxdıqca hüsnünə, baxdıqca gördün ki, nə zaman həmin o felə bağlı şəkilçisi. Arkan arkan. Evə gedərkən yolda səni gördüm. Evə gedərkən səni gördüm. Səni gördüm. Üncə-üncə, unca-üncə. Evə çatınca mənə xəbər ver. Evə çatınca mənə xəbər ver.ınca arçıtdıqda, anda armaz. Gördünüz mü, şahidə nədir? Hərəkətin zamanını bildirdi. Bəs yaxşı, dedik ki, həm də ki, incə miqdar bildirir, miqdar zərf zərfli olur. Məsələn, deyirəm ki, mən bu yeməkdən doyuncaya yedim. Doyuncaya yedim. Nə qədər yedim? toyunca yedim. Burda isə nə olacaq? Miqdarnı bildirdiyi üçün miqdar zərfliyi olacaq. Deməli, dostlar, feili bağlamanın şəkilçiləri bu qədər. Və e, dedik ki, bu hissədəki bütün şəkilçilər hərəkətin zamanı bildirdiyinə görə bunlar zaman zərfliyi olacaq. Dıqca həmçinin də miqdar zərfliyi ola biləcək. Bir də qaldı feili bağlama tərkibi. Tərkib mövzusunu fel sifətdə və məsdərlərdə də izah etmişdik. Bir daha feili bağlama mövzusunda izah eləyək. Demə, dostlar, tərkib dedik ki, tərkib necə olacaq? Dedik ki, feili bağlama özündən əvvəl gələn sözlə birlikdə eyni birlikdə bir suala cavab verib bir cümlə üzvü olacaq. Baxaq. Məsələn deyirəm ki, ə, evə çatar, çatmaz telefona Zənc gəldi. Daha doğrusu bunu belə deyək, evə çatar çatmaz bayaçı cümlənə deyək, mənə xəbər ver. Evə çatar çatmaz mənə xəbər ver. İndi başqa bir cümlə deyək. Uşaq dayanmadan ağlayırdı. Baxın dostlar, biz ötən dərslərdə demişdik ki, Tərkib əmələ gətirərkən nəyə diqqət yetirəcəyi? İstər fel bağlama, istər masdar, istər fel isfət. Bunlardan qabaq gələn söz. Cümlənin xəbəri ilə əlaqələndirəndə, cümlənin xəbəri ilə əlaqələndirəndə, əgər e, cümlənin mənası pozulmursa, o zaman tərkibə aid deyil. Yox, mənası cümlənin ilkin mənası pozulursa, o zaman nə olacaq? E, tərkibə aid olacaq. Məsələn deyirəm ki, evə çatar çatmaz mənə xəbər ver. Nə et? Xəbər ver, düzdürmü? İndi burada baxaq. Evə xəbər ver. Söp mən evə xəbər ver demirəm ki, mənə xəbər verdirirəm. Cümlənin ilkin mənası pozuldu. Deməli burada evə sözü feili bağlama tərkibinə aid olacaq və birlikdə götürəcəyi. Nə zaman mənə xəbər ver? evə çatar çatmaz. Burda tərkib əmələ gətirdi. Ancaq bax deyirəm ki, uşaq dayanmadan ağlıyırdı. Feli bağlı olan qavaq gələnsə uşaqdır. Uşaq ağlıyırdı. Aha, pozulmadı. Cümlənin ilkin mənası pozulmadı. Əgər cümlənin ilkin mənası <coughs> pozulmursa, deməli bu söz tərkibə aid deyil. Nə edirdi? Ağlıyırdı. Kim? Uşaq mübtədadır. Uşaq nə tər ağlıyırdı? Dayanmadan ağlıyırdısa, feli bağlamadı, tərkib əmələ gətirməyib. Bir də deyirəm dostlar. Feli bağlama tərkibində də tərkib əmələ gəlib-gəlmədiyini bilmək üçün ondan qabaq gələnsə söz cümlənin xəbərini əlaqələndirirəm. Əgər əlaqəyə girdikdə cümlənin ilkin mənası, orijinal və mənası deyək də, ə, pozulmursa, deməli o tərkibə aid deyil, müstəqil cümləciktir. Əgər pozulursa, deməli o nədir? Feli bağlama. Bax burada pozulur. Feli bağlama tərkibinə aiddir. Pozulmursa, deməli o müstəqil cümləciktir. Fəaliyyətlə bağlı məlumatı deyəcəklərimiz. Bu qədər dostlar, sağ olun. Gələn dərslərdə görüşənədək.